İngiltere çempionatında qələbiyyə iddialı Arsenal ikinci turda Crystal Palace kollektivinin qonağı olub. Selhurst Park stadionunda baş tutan görüşdə ilk hissə qolsuz yekunlaşıb. 53-cü dəqiqədə topçular penalti vurmaq imkanı qazanıblar. 11 metrli zərbəni Martin Ødegaard yerinə yetirib. 67-ci dəqiqədə Tomiyasu'nun ikinci sarı vərəqi almasından sonra Arsenal azlıqda qalsa da Palace dönüş edə bilməyib. Minimal hesablı qələbiyyə sevinən Arsenal 6 xal toplayaraq Brighton və Manchester City ile birlikte 1-ci, 3-cü yerleri bölüştürür. Milan A seriyasında yeni mövsümə qalibiyyətli start verib. Bologna səfərinə yollanan Rossoneri iki cavabsız qolla güclü olub. Komandanın heyətində Giroud və yeni transfer Pulisic fərqlənib. Gecənin maraqlı görüşlərindən biri La Liga'da Alaves və Sevilla arasında olub. 7 qolun vurulduğu maçda Alaves 4-3 hesablı qələbə qazanıb. İlk turda Valensiyaya uduzan Sevilla hazırda outsiderlər zonasındadır. Alaves isə 3 xalla 8-cidir.